Azərbaycandan Fransaya sərt xəbərdarlıq. Rəsmi Bakı Fransadan Azərbaycanın daxil işlərinə qarışmamağı tələb edib. İrəliyən dəqiqələrdə bu və digər xəbərlər barədə daha ətraflı məlumat olacaqsınız. Bir daha hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Xəbərlərin saat 17-yə olan buraxılışını təqdim edirik. Studiyada xəbər bələdçiniz isə mənəm, Jalə Ədilova. Başlayaq anonslardan. Erməni cinayətləri gün üzünə çıxır. İşğaldan azad edilən ərazilərdən indiyənə də neçə şəxsin qalıqları tapılıb. Ukraynada vəziyyət gərginləşdi. Odessa və Xarkova kütləvi hücumlar nəticəsində ölən və yaralananlar var. İnsanların marağı azalıb, yoxsa bağ evlərinin qiyməti əl çatan deyil? İndi isə təfərrüatı ilə. Rəsmi Bakı Fransadan Azərbaycanın daxili işlərinə qarışmamağı tələb edib. Bunu Azərbaycan Xarici İşlər Nazirliyinin mətbuat katibi Ayxan Hacızadə, Fransanın daxili işlər naziri Gerard Dermaninin Azərbaycana qarşı səsləndirdiyi iddialara münasibət bildirərkən deyib. O, qeyd edib ki, Fransa hökumət rəsmisinin beynəlxalq dövlətlər arası münasibətlər baxımından heç bir etik çərçivəyə sığmadan Azərbaycanın konstitusional dövlət quruluşu haqqında qəsdən təhqir dolu ifadələrdən istifadə etməsi tamamilə qəbul edilməzdir. Bir daha Azərbaycanın daxili işlərinə qarışmamağı və ölkəmizə qarşı əsassız iddialar səsləndirməyə son qoymağı Fransadan tələb edirik. Ölkəmizin öz milli maraqlarının qorunması üçün bundan sonra da bütün zəruri tədbirlər görəcəyini bir daha bəyan edirik, deyə Azərbaycan Xarici İşlər Nazirliyinin tələbində bildirilib. Xəbər verdiyimiz kimi, aşkar edilən kütləvi məzarlıqlar və itkin düşmüş şəxslərlə bağlı yeni məlumatlar açıqlanıb, belə ki, bugünədək azad edilən ərazilərdən ümumilikdə ən azı 608 nəfərə aid insan qalığı müəyyən edilib. Bunu Baş Prokurorluğun Kriminalistika Şöbəsinin rəisi Orxan Rızaev deyib. İtkin düşmüş şəxslərin statistikası əsir düşmüş, girov götürmüş vətəndaşlarla əlaqədar dövlət komissiyası tərəfindən aparılır. Birinci vətən müharibəsi dövründə 3932 nəfərin itkin düşməsindən bağlı məlumatlar daxil olmuşdur və bu şəxslərin 8 nəfər şəxs isə vətən müharibəsindən sonraki dövrdə itkin düşmüş şəxs müəyyən olunur. Bugünkü günə qədər statistik rəqəmlərə görə 608 nəfərə şəxsə məxsus insan qalığı, ən azı 608 nəfərə şəxsə məxsus insan qalığı aşkar olunmuşdur. Onlardan 172 nəfəri kütləvi məzarlıqdan, 125 nəfəri tikinti işləri aparılan zaman fərdi qaydada aşkar olunublar. 183 nəfər naməlum şəhət məzarlarından ekskumasiya ilə həyata keçirilib müəyyən olunub. Həmin şəxslərdən 120 nəfərin şəxsi bugünkü günə qədər müəyyənləşib. Onlardan 54 nəfəri kütləvi məzarlıqdan aşkar olunan şəxslərdəndir. 64 nəfəri naməlum şəhid məzarlarından ekskumasiya olunmaqla şəxsiyyətlər müəyyən olunub. İkisi fərdi qaydada ekskumasiya olunmaqla şəxsiyyətləri dəqiqləşdirilmişdir. Bu şəxslərin naməlum şəhid məzarlarından bağlı şəxslərin şəxsiyyətinin dəqiqləşdirilməsi genetik ekspertizanın nəticəsində müəyyən olmuşdur. Birinci Qarabağ müharibəsinin qəhrəmanlarından olan bayrağımızı sona dək əlindən yerə buraxmayan Natiq Qasımovun taleyi də hamımızı düşündürür. Əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasının işçi qrupunun rəhbərinin mavini Eldar Səmədov bununla bağlı danışıb, o qeyd edib ki, nəşinin tapılması asan olmayacaq. Natiq Qasımovundan bağlı birinci Qarabağ müharibəsində qəhrəmanlıq göstərərək əsir götürülmüş və sonradan beynəlxalq humanitar hüquq normalarına zidd olaraq qətlə yetirilmiş Natiq Qasımovla bağlı. Bilirsiniz ki, xarici jurnalistlər geniş bir film də çəkmişdir. O filmdə Dövlət Komissiyasının məlumatlarından da istifadə olunmuşdur və o filmdə də o məsələyə aydınlıq gətirilmişdir. Eyni zamanda qeyd elədim ki, komissiya katibinin dünənki mətbuat açıqlamasında da bu məqam var idi. Yəni, o mənada asan olmayacaq ki, Natiq Qasımova
və digər bizim qəhrəmanlarımıza ermənilər tərəfindən hansı münasibətin göstərildiyini beynəlxalq humanitar hüquq normalarına, qeyri-insan davranışları nəzərə alaraq biz onun asan olmayacağını bildirmişik. Həm Natiq Qasımovun, həm birinci Qarabağ müharibəsində, həm vətən müharibəsində itkin düşmüş, eyni zamanda Laçın rayonunda deməli kəskin hava şəraitində itkin düşmüş iki əskərimizin 2022-ci ildə axtarış işləri aidiyyatı dövlət qurumları tərəfindən davam etdirilir. Qeyd elədiyim kimi, bizim hədəfimiz sonuncu itkinin taleyinin aydınlaşdırılması qədər davam eləyəcəkdir. Bir müddət əvvəl ölkəsinə geri çağırılan Fransa səfiri Bakıya geri qayıdıb. Əldə etdiyimiz məlumata görə Anbuayon diplomatik fəaliyyətini davam etdirir. Fransa səfiri Anbuayon Azərbaycana qayıdıb. Baku TV-nin əldə etdiyi məlumata görə, səfir artıq ötən həftədən diplomatik fəaliyyətini davam etdirir. Xatırladaq ki, Fransanın Azərbaycandakı səfiri Bakı və Paris arasında gərginləşən münasibətlər fonunda geri çağırılmışdı. Fransa Xarici İşlər Nazirliyinin yaydığı bəyanatda qeyd olunmuşdu ki, Prezident Emmanuel Macron xanım diplomatı məsləhətləşmələr üçün qəbul edib. Qazağın kəndlərinin Azərbaycana qaytarılmasından sonra ermənilər arasında çaxnaşma yaşanır. Vəziyyətin daha da gərginləşdiyini görən Nikol Paşinyan vəziyyəti sakitləşdirməklə məşğuldur. Belə ki, Başnazir Xeyrimli kəndinin yaxınlığında yerləşən Kiran sakinləri ilə görüşüb. Ermənistanın başnaziri Nikol Paşinyan, müavini Miqir Qriqoryan və digər rəsmi şəxslər aprelin 29-u Tavuşun Kirans kəndinin sakinləri ilə görüş keçiriblər. Azərbaycana qaytarılmalı olan Xeyrimli kəndinin yaxınlığında yerləşən Kirans sakinləri onları narahat edən məsələləri müzakirəyə çıxarıblar. Ermənistan mətbuatında yayılan məlumatlara görə görüş 3 saata yaxın davam edib. Bildirilib ki, Nikol Paşinyan ərazidə gedən proseslər haqqında sakinlərə ətraflı məlumat verib və narahatlığa heç bir səbəbin olmadığını vurğulayıb. Sosial şəbəkələrdə paylaşılan görüntülərdən də göründüyü kimi, görüşün sonunda sakinlərin bəziləri məkandan çıxarkən göz yaşlarını saxlaya bilməyiblər. Məlumat üçün bildirək ki, erməni mediasında adı çəkilən kəndin boşaldılması kimi iddialar səsləndirilib. Buna səbəb isə həmin ərazinin sərhəddə Azərbaycan kəndinə yaxın yerləşməsi göstərilir. Ukraynada vəziyyət gərginləşib. Odessa və Xarkov vilayətləri kütləvi hücumlara məruz qalıb. Zərbələr nəticəsində ölən və yaralananlar var. Hazırda ölkədə vəziyyət necədir? Baku TV-nin Şərqi Avropa Bürosunun əməkdaşı Mübariz Aslanov bizimlə canlı bağlantı yaradıb. İndi ondan ən son məlumatları öyrənməyə çalışacağıq. Mübariz, salamlayırıq sizi. Buyurun, eşidirik sizi. Hər vaxtınız xeyirli olsun. Ötən gün ortadan sonra başlayan gərginlik bugün səhər saatları, gündüz saatlarına qədər davam edib. Belə ki, ötən axşama qədər və səhər saatlarında Odessa vilayəti kütləvi iri həcmli raket hücumlarına məruz qaldı. Nəticədə 5 nəfər həlak olub, 40 nəfərə qədər insan yaralanıb. Onun ardınca bugün günorta saatlarında Xarkov vilayətinin Kiyevski, Xarkovski rayonlarına yenidən raket hücumları oldu və nəticədə 3 nəfər həlak oldu, 15 nəfərə qədər insanın yaralandığı bildirilir. Ümumilikdə bu vilayətlərdə əsasən Odessa, Xarkov vilayəti, o cümlədən Zaporojye, Xerson vilayətləri, eyni zamanda Ukraynanın Rusiya ilə sərhəd vilayətləri olan Sumu, Çernigov vilayəti, hətta Kiyev vilayətlərinə hava hücumu təhlükəsi hələ də davam edir. Bir az bundan əvvəl Sumu vilayətinə, üzr istəyirəm, Çernigov vilayətinə edilən kütləvi raket dron hücumları nəticəsində yeni hazırlanan taxıl anbarları sıradan çıxarılıb. Yəni taxıl anbarlarına zərbələr endirilib, onların böyük əksəriyyəti sıradan çıxıb. Hazırda ümumilikdə Ukraynanın mərkəzi, cənubi və şərq vilayətlərində bu təhlükə davam edir. Eyni zamanda günorta saatlarında Ukrayna Silahlı Qüvvələri Xerson vilayəti ilə Kırım yarımadasının Xerson vilayəti ilə sərhəddə yerləşən Canköy qəsəbəsinə hava zərbələri indirib və nəticədə Rusiya ordusuna məxsus 5 hərbçisinin həlak olduğu bildirilir. Aydındır Mübariz. Ətraflı məlumat üçün təşəkkür edirik. Dəyərli tamaşaçılarımız, xatırladaq ki, bizimlə birbaşa bağlantıda Baku TV-nin Şərqi Avropa Bürosunun əməkdaşı Mübariz Aslanov idi və buraxılışımız davam edir.
Rusiyada uzun müddət vəkil kimi fəaliyyət göstərən həm yerlimiz Elman Paşayev yaralanıb. Bu barədə rusiyalı jurnalist Maksim Şevçenko məlumat verib və o qeyd edib ki, hadisə Ukraynada müharibədə olub. Rusiyada tanınan azərbaycanlı hüquqşünas Elman Paşayev Ukraynada gedən müharibədə yaralanıb. Bu barədə rusiyalı jurnalist və ictimai siyasi xadim Maksim Şevçenko Telegram hesabında məlumat yayıb. Bildirib ki, Elman Paşayevin vəziyyəti ağırdır. Rusiya silahlı qüvvələri ilə müqavilə imzalayan və cəbhə xəttində olan hüquqşünas Elman Paşayev ağır yaralanıb. O, xəstəxanaya təxliyəsinin ləngidildiyini və bunun qəsdən edildiyini iddia edib. Hüquqşünasın təxliyəsində köməklik göstərilməsi üçün aidiyyəti qurumlardan xahiş edirəm, deyə paylaşımda qeyd olunub. Məlumat üçün bildirək ki, Elman Paşayev Rusiyada uzun müddət vəkil kimi fəaliyyət göstərib. O, rusiyalı aktyor Mikhail Yefremovu ölümlə nəticələnən avtomobil qəzasından sonra məhkəmədə müdafiə edib. Lakin Elman Paşayev məhkəməni uduzub. Daha sonra ölkənin Ədliyyə Nazirliyi tərəfindən onun vəkillik statusuna xitam verilib. ...98 yaşlı Ukraynalı qadın ölkəsinin işğal olunan vilayətindən mərmilər altında 10 kilometr yolu qət edərək Ukraynanın nəzarətində olan əraziyə sağ-salamat gəlib çıxmağı bacarıb. Lidiya Stepanyevnanın bu məharəti hər kəsi təəccübləndirib. Ukraynada qəribə hadisə baş verib. Belə ki, 98 yaşlı qadın ölkəsində gedən müharibədən canını qurtarmaq üçün plan qurub. O, mərmilər altında 10 kilometr piyada yol qət edib. Lakin çox keçmədən qadın hərbçilər tərəfindən saxlanılaraq polisə təhvil verilib. O, verdiyi açıqlamada müharibə şəraitindəki Donetski tərk edərək, rəsmi Kiyevin nəzarətində olan ərazilərə çatmaq üçün çalışdığını etiraf edib. Mən 2-ci dünya müharibəsindən sağ çıxdım və indi bu müharibədən də sağ çıxıram. Mənə oradan heç nə qalmadı. Bu müharibə əvvəlkinə bənzəmir. Evlər yanır, ağaclar kökündən qoparılır, deyə qadın açıqlamasında bildirib. Ölkə polisi Lidiya Stepanyevanın yeməksiz və susuz hərəkət etdiyini və bir neçə dəfə yıxıldığını, lakin onun güclü xarakteri sayəsində ayaqda qaldığını bildirib. Bu hadisəyə görə Ukraynanın Daxili İşlər Nazirliyi də məlumat yayıb. Qeyd olunub ki, 98 yaşlı Lidiya Stepanyevna polis əməkdaşları tərəfindən sığınacaq aparılıb. Məlumat üçün bildirək ki, hazırda hüquq mühafizə orqanlarının əməkdaşları qadının qohumlarını axtarır. Onsuz da adı qalmaqallarda hallanan Amerika Birləşmiş Ştatlarının prezidenti Joe Bidenin oğlu Hunter Bidenin başı yenə də dərddədir. Səbəb isə onun qeyri-etik görüntülərinin yayılmasıdır. Məsələ ilə bağlı Ağ Ev rəhbərinin oğlu məhkəməyə də müraciət edib. Amerika Birləşmiş Ştatları prezidenti Joe Bidenin oğlu Hunter Biden Fox News telekanalını məhkəməyə vermək istəyir. O, bununla bağlı artıq bütün lazımı qurumlara müraciət edib. Belə bir açıqlama ilə prezident oğlunun vəkilləri çıxış edib. Tərəflər arasında gərginliyin yaranmasına səbəb kimi isə sözü gedən telekanalın Hunter-dən intiqam almaq üçün yaydığı özəl şəkilləri və intim videoları göstərilir. Xarici medianın verdiyi məlumata görə onsuz da adı xoş hallanmayan Hunter barəsində dəfələr ilə məhkəmə iddiaları qaldırılıb. Onun adı ya dələduzluq faktlarında, ya narkotikdən istifadədə, ya da xanımları aldadaraq cinsi istismara cəlb etməsi ilə bağlı hadisələrdə gündəm olub. Burada sual ortaya çıxır ki, bəs telekanal Bidendən niyə intiqam almaq istəyir? İlkin ehtimallardan biri onun kanal rəhbərliyi ilə bəzi mövzularda kobud danışması göstərilsə də, ikinci bir versiya kimi kanalın ajataj yaratmaq istəyi göstərilir. Bundan başqa, Hunter Bidenin vəkilləri maraqlı bir iddia da səsləndiriblər, bildiriblər ki, prezidentin oğlu bir müddət əvvəl kompüterini təmirə verib, ancaq onu götürməyi unudub. Elektron cihazın içindəki məlumatların kimə məxsus olduğunu biləndən sonra da həmin usta onları yaxşı qiymətə telekanala satıb. Onlar həmçinin bildiriblər ki, Fox News-dan yayımladıqları materiallar barədə aprelin 26-sına də cavab verməyi tələb etsələr də kanal bundan imtina edib. Baku News izləyirsiniz. Səhiyyə Nazirliyinin qurumunda korrupsiya əməliyyatı keçirilib. Baş prokurorluqdan verilən məlumata görə saxlanılanlar var. Baş prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsi Səhiyyə Nazirliyinin tabeliyində fəaliyyət göstərən Respublika Sanitariya Karantin Mərkəzində əməliyyat keçirib. Bu barədə Baş prokurorluğun mətbuat xidməti məlumat yayıb. Bildirilib ki, məsələ ilə bağlı açıqlama veriləcək. Müzik
Şəmkirdə ağır yol nəqliyyat hadisəsi baş verib. Nəticədə avtomobildə olan sərnişin xəstəxanaya aparlarkən dünyasını dəyişib. Daha bir qəza sərt döngədə sürət həddinin düzgün seçilməməsinə görə baş verib. İdarə etmədən çıxaraq yol kənarındakı maneəyə çırpılan avtomobildə bir nəfər həyatını itirib. Şahidlər deyir ki, yolun məhz bu hissəsində qəzalar tez-tez baş verir. Qeyd edək ki, qəza nəticəsində maşında olan sərnişin rayonun Mahmudlu kənd sakini 39 yaşlı Aslan Kirov ağır yaralanıb və xəstəxanaya aparılarkən yolda dünyasını dəyişib. Faktla bağlı araşdırma aparılır. Ötən illə müqayisədə bu il bağ evlərinə maraq xeyli azdır. Adətən tələb təklifi formalaşdırsa da bu qanun deyəsən bağ evlərinin qiymətlərinə təsir etmir. Əmlak ekspertlərinin sözlərinə görə istər kirayə, istərsə də satın alma zamanı təqdim olunan qiymətlər bağ evlərinə yaxın durmağa imkan vermir. Səbəbini isə təqdim edəcəyimiz növbəti materialdan biləcəksiniz. Yay mövsümü gələndə hamı bağa, həyət evlərinə tələbat artırdı. Amma indi baxırıq ki, heç o tələbat yoxdur. Yəni, bu il həmin bağ evlərinə, yenə deyirəm, nə onun almağına, nə də ki, onun yəni, kirə götürməyinə tələbat çox azdır. Amma keçən bu vaxt, bəli, tələbat çox azdır. Günümüzdə yay fəslini bağ evlərində keçirməyə üstünlük verənlər az deyil. Kimisi bunun üçün əsasən dəniz sahilində belə evləri satın alır, kimisi isə kiraya götürür. Bəs qarşıdakı isti mövsümü bağ evlərində keçirmək neçəyə başa gələcək? Keçən illəri deyək ki, biraz insanlarda maraq var idi ki, özünə bağ evi alsın. Amma indi bu il baxırsan ki, maraq da azalıb bağ evləri alan yoxdur. Qiymətlər düzdür, bağ evlərində də çox bahadır. Yəni deyək ki, bu illəri bir cəhdə deyək ki, adi bir 6 sotun içində bağ evi bir 350 min, 400 min çox belə fantastik qiymətdir. Ona görə heç insandan da ona alıcı qabiliyyəti yoxdur o qiyməti alsınlar. Kiralarda da, mən deyim ki, həmçinin kiralarda da eyni qaydadadır. Daşınmaz əmlak eksperti Elnur Fərzəliyev deyir ki, bağ evlərinin günlük qiyməti 50 manatdan bir neçə min manata qədər dəyişə bilir. Aylıq kiraya qiymətləri yerləşməsindən və otaq sayından asılı olaraq minimal 600 manatdan başlayaraq 6-7 manat arası dəyişə bilir. Bağ evlərinin tələbat təkcə paytaxtın dəniz kənarı əraziləri üçün deyil, artıq Azərbaycanın bütün turistik zonalarında bağ evləri üçün tələbat artır. Həmçinin satış qiymətləri nəzər salsaq, artıq Bakı və Abşeron ərazisində bağ evləri üçün yararlı olan torpaq sahələrinin məhdud sayda olması belə onların öz satış qiymətlərində təsirini göstərir. Bağ evlərinin satış qiymətləri onların tikintisindən yerləşməsindən asılı olaraq təqribi 150-200 min manatdan başlayaraq bir neçə milyon manata qədər dəyişə bilir. Turistik zonalarda artıq bağ evlərinə tələbat artdıqsa, həmçinin həmin ərazilərdə də torpaq sahələrində və hazır həyət evlərində də qiymətlərdə artımlar müşahidə olunur. Mütəxəssislərin sözlərinə görə, bağ evlərinin satış və kirayə qiymətlərində artım avqust ayının sonuna qədər davam edəcək. Həmin dövrdən etibarən qiymətlər aşağı düşəcək. Belə hörmətli tamaşaçılarımız saatın əsas xəbərlərini təqdim etdik. Diqqətiniz üçün minnətdarıq. Daim yenilənən xəbərləri isə Baku TV saytından və sosial şəbəkələrdəki hesablarımızdan izləyə bilərsiniz. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daima aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla bizi Azerspace P2 vasitəsilə həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Aztelekom, Baktelekomda 10-cu, Setinet 18-ci, Connect TV-də 2-ci, KTV-də analog yayımında 12-ci, rəqəmsal yayımda 22-ci kanalda, Ailə TV-də IP yayımda 8, rəqəmsal yayımda 17, analog yayımda isə 31-ci kanalda bizə baxa bilərsiniz. Baku TV, ATV Plus-da da yayımlanır, kanalımıza axtarış verməklə tapıb izləməyə davam edin. Növbəti xəbər buraxılışlarımızda yenidən görüşmə ümidi ilə sağ olun, sağlıqla qalın.